Ramiz Mehdiyev cərmələndi. Prezident Administrasiyasının sabiq rəhbəri, Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyev Azərqaz İstehsalat Birliyinin əməkdaşları tərəfindən cərmələnib. Konkret Haz, Hürriyet Haz istinadan xəbər verir ki, Ramiz Mehdiyev Novxanda yerləşən villasının qaz borcunu illərdir ödəməyib. Bu müddət ərzində Azərqaz əməkdaşları mavi yanacağa görə borcun miqdarını hesablaya bilməyiblər. Çünki sayqaz içəridə quraşdırıb və onların villaya daxil olmasına icazə verilməyib. Məlumata görə bu günlərdə Azərqaz rəhbərliyinin göstərişi ilə Ramiz Mehdiyevin villasına daxil olan əməkdaşlar Prezident Administrasiyasının sabiq rəhbərini 16 min manat həcmində cərmələyiblər.